100 manat cərimə yazılacaq. Tipli maskadan istifadə edin. Qırağda zəhmət olmasa saxlayın. Koronavirusla mübarizə tədbirləri çərçivəsində Şabran rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən növbəti reyd keçirildi. Reyd zamanı sürücü və sərnişinlərin tibbi maskadan istifadə etməməsi halları aşkar edildi. Pandemiya qaydalarını pozan şəxslər barəsində yol polisi tərəfindən inzibati protokol tərtib olundu. Qoruyucu maskadan istifadə eləmədiyinə görə inzibati hallar məcəlləsi 211.2-ci maddəsindən protokol yazılacaq. Niyə istifadə eləmədiniz? Fikrimdən çıxır. Patıl xidmətinin inspektor, polis prosesi verir. Xahiş edir, maskadan düzgün istifadə edir. Niyə maskası avtomobili idarə edir? Maska ilə brandı edir. Maska brandı edir. Maska brandı edir. Yolun ki, vətəndaş da yazılır. Zəhmət dövdü səhətlərini təqdim edir. Oblu sürücə də qanun vətəndaşı. Buraya yaxınlaşın da bura. İkiniz də əyləşmişsiniz maskını, ikiniz də maskası yoxunuzun maskını. Maskasının maskını idarə edir. Reyd zamanı pandemiya qaydalarına əməl etməyən şəxslərlə yanaşı, piyada keçidinin tələblərini pozan, eləcə də avtomobili təhlükəsizlik kəməri taxmadan idarə edən sürücülər də aşkarlandı. Həmçinin bir çox piyadanın keçiddən istifadə edərkən qayda pozduğu halları da müəyyən edildi. Piyada keçidindən düzgün istifadə eləmədiyinə görə, İnzibati Xətalar Məcəlisinin 308.1.1-ci maddəsindən protokol yazılacaq. Qalış, ben fikirli olmuşam, onun gör, gələ bilmədim. Şabran rayon dövlət yol polisi bölməsinin əməkdaşları sürücü və piyadaları yol hərəkəti haqqında qanunun tələblərinə əməl etməyə, xüsusən də koronavirusa yoluxmanın çoxaldığı indiki dönəmdə pandemiya qaydalarına riayət etməyə çağırdı. Şabran rayon dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən bugünkü reydlər zamanı piyadaçılar tərəfindən yol hərəkəti qaydalarının pozulması ilə əlaqədar tibbi maskalardan düzgün istifadə etməyən vətəndaşlarımızla əlaqədar reydlər keçirilmişdir. Bu reydlərdə həmin sürücülərə, həmin piyadaçılara qarşı inzibati protokollar tərtib olunmuşdur. Biz tövsiyə edirik ki, bizim ölkəmizdə yayılan bu koronavirus xəstəliyinin geniş yayılması ilə əlaqədar sürücülərimiz, piyadaçılarımız, vətəndaşlarımız tibbi maskalardan düzgün istifadə etsinlər ki, bu xəstəliyin qarşısı tez alınsın. Ümumilikdə reyd ərzində 30-a yaxın şəxs barəsində protokol tərtib edildi. Şabran rayon dövlət yol polisi bölməsindən verilən məlumata görə pandemiya dövrü ərzində reydlər davam etdiriləcək.